Bəli, 4460 neçə manat yığılan alimentləri verəcəksən. Sonra ZAKS kəbin zamanı imza atdığı pul. Nəyə imza? Xidmətdə imza atdığı pul, sənəd oradadır. Bir kopyası məndədir. Nə qədərdir? 500 manat. 500 manat. 500 manatdır. Mehriyəni deyirsə, burada bir də atılır. Ramiləm, bu varsa hər halda qanunidir. Asan xidmətdə qanunidir. Kəbin rəsmi niqə sayılmır ki, bizdə ona görə öhdəlik daşımır. Narahat olun. O mehriyədir, dinin. Baxın, burada kəbinin kağızı var və Rəhman və Rəhimdə Allah'ın qorxmaz şəxsənə. Bunlar bunu imzalayıblar. Mən sizə bir söz deyim. Biz hüquqi dövlətdə yaşayırıq. Biz hüquqi əsaslardan idarə olunan bir qurumda yaşayırıq. Dövlət qurumları var bizdə. Yəni o niqə rəsmi hesab olunmur, ona görə də öhdəlik daşınmır. 500 manat da buradadır. İndi Nurani də. Neçə illər pul xərcləyib uşağa? Niyə aliment verir? Onu deyəcək. Aliment vermir. Rami müəllim sonda əsas qərarı deyəcək. Ədilə hər tərəfli ikisinə də lazım izah edəcək. Boşanmaq üçün uşağa bir otaqlı yaşayış yeri, uşaq xəstədir deyə. Xəstə olduğu üçün sübutlar da var. Məhkəmədə belə sübut var. Məhkəmədə belə oldu, olmadı. Təmin eləməz. Uşaq xəstə deyil. Üç dənə uşağım var, o kişidən bir şey tələb eləmişsən. Mən ondan özüm istəyərək ayrılmışam, ona görə də mən ondan bugünkü gündə heç nə istəmirəm, istəməyəcəm də. Bundan nə istəyirsən, bu bədbəxtdən nə istəyirsən, bunun neyi var ki? Bir dənə gitarası var. Qanun anca Ədilin övladına aiddir, obrusu üç övladı aiddir. Ədil övlada baxmayan deyil olacaq. Mən baxdığımı sən heç bir faizin də baxmamışsın, yalandan danışma, Allahından. Sizin adı nədir? Birinci həyat yoldaşım, ümumiyyətlə bu sözlə həyat yoldaşım, özüm mənə dedin ki, gəldim xəyal hüququm tələb edirəm. Mən onu çox hər şey edirəm, efirə bağlı. Sən deyirsən, yalanla danışma. Yalan danışma. Yalan danışma, sən də tanıyırlar, mən də. Gəl deyir, bacım uşaqdır, gəl deyir, mənim uşaqdır. Bir saniyə deyən, mən çox istəyərdim. Aynur əzə, danışma, bir dəqiqə deyəm də. Bir dəqiqə deyəm də söz verir, sən danışıb gedirsən, burada biz havaya olmaq. Bu yazıqdan yaxşı bağlansın. Üç dənə sənin orada uşağın var, o kişidən niyə tələb eləmirsən? Bundan bir dənə gitarası var. Mən ondan özüm istəyərək ayrılmışam, bugünkü gündə yenə deyirəm. Ondan heç bir şey tələb eləmirəm. Bu mənim uşağını döyərək şiddət göstərdiyi üçün. Niyə ondan tələb eləmirsən, bu yazıqdan tələb eləmirsən? Zülm elədiyi üçün. Gəlin belə danışaq. Gəlin belə danışaq. Mən Nuraniyə haqq qazandırmıram, amma bu Nuraniyənin haqqıdır. İstəyir ondan almır, bundan alır, özü bilər. O mənim haqqımdır. Keçdik, davam edirik. Bəli, onun haqqıdır. Oğurladığı üzük və pulu qaytarsın. Bəli, bəli. 10 mini keçəcək. Subut elə ki, sənin üzüyün olub, pulun olubdur. Satıb, anam da nəzərinizə satdırdı. Məni döyərək barmağımdan çıxardıb, satıb anasının boynuna aldığı sepin olan üzüyü deyirəm. Barmağımdan çıxardıb, hamilə baxdı. Sən yox mu orada? Hamilə baxdı. 50 il bundan qabaq alınıbdır. Hamilə baxdı. Sən şərhət açın. Lazım olsa şahidlər də var, gətirəcəm. Az üzüyü. Hanım, sənin bir dəvə üzü qızıl üzüyün olub. Şahidlər də var. Dəmir dümür tamısan hamısını. Bax, sən ağıllı başlı minmisən, bu yazığın neyi var? Oğru oğrudur, doğru doğrudur. Amma bəzən nə deyirlər? Deyirlər ki, lətfəsi bunlardan uzaq, deyirlər ki, öləndə də günah var. Deyilmi? İndi hansı ölüb bunların? Mən, yox, mən indi keçirəm ona, çünki o təklənmiş görünür Ədilə. Ədil, incimə, mən sənə ilk gündən dedim ki, sənə yardım etməyə çalışacağım. Çünki Nuraniyə yenə deyirəm, az aşın duzu deyil, dillidir, fillidir, biraz belə ringə çıxacaq vəziyyətdədir. Bunların hamısını anlayıram. Əlcəklər Elnurun da indi verəcəm. Amma sənə, bax, maşın dedi, ev dedi, sən aldandın, çıxdın, getdin. Bu sənin birinci günahındır. Kişi özü qazanacaq, qadın ona almayacaq. Üçüncü, bir dəqiqə, yox, mən nəyi gətirəm? Nuranə mənə deyir ki, mənim filan şeyimi oğurlayıb, aparıb, satıb, anasının, belə deyim də, vanna otağını, mədəli formada, vanna otağını təmir elətdirib, deyilmi? Sən də deyirsən, yuba, mən sənə indi sual verirəm. Həmin şəkildə göstərə bilərsin. Bircə dəqiqə, getmirsən, hə, Ədil, oğulsan da ananın vanna otağını təmir elətdirirsən. Bu sənin borcundur, bunu bütün oğullar eləməlidir ananın son nəfəsinə kimi. Amma bunun şəklini niyə çəkib
nüraniye atırsan acıq mən. O nüraniye ki, anan nə onu qəbul eləmir, anan nə ona gəlinim demir. Bilirsənsə də ki, acıqlanacaq. Niyə edirsən? Anan nə edirsən? Sual verdi ki, sən hardasan? Dedim, anam cildəyəm. Deyir, inan bura, gəlib görəcəm. Amma o mənə göstəribdi, çəkirsən ki, bax, anamın evini təmir elə. Burada bir məsələ var. Mən elə çəkməmişəm, xeyr. Dedi ki, çək görüm, hardasan sən? Deməli, Nuranə xanım, Ədilə deyib ki, sənə maşın alacağım, ev alacağım. Bir dəqiqə. İndi belə də çıxır ki, Ədil onu məhkəmə versin, onun illəri gedib, vaxtı gedib, ona sərf edib o vaxtını, illərini. Mən düşünürəm ki, Ədilin... Azərbaycan, əgər biz hüquqi dövlətdə yaşayırıqsa, Avropaya inteqrasiyadan danışırıqsa, bir gender bərabərliyi deyilən bir şey var. Nuranə, sən Ədilə hal-hazırda təzyiq edirsən. Birinci yol doğru deyil. Elədiklərinin cavabını alır. İmkan da var. Ədil elə mənə elədiyi zülmü. Elə şey mi olur? İndi. Məsələ hüquqi müstəviyə keçəndə artıq Tamir müəllim danışacaq. Mən danışmayacaq. Tamir müəllim danışmayacaq. Mən iki tərəfə hər şeyi izah eləyəcəm və son qoyulacaq. Tamir müəllim deyir, bəntilər bitsin, mən nöqtəni qoyum. Yaxşı, onda... Yazılar var orada. Bəs nə? 17 gün mənə vurduğu xəsarətə görə işləyə bilmədim. 17 gün işləyə bilməmişəm. Uşağıma da yeri gəlməsin. Neçə manat yazmışsın? Artistin, Qarəxan, sizdə xahiş eləməm ki, yenə dərmanı işləyə bilməmək. Sənə pulun vermək olar ki, sənə yanımda qoyulacaq. Kənarda qaçdı getdi. Yalansa deyir ki, yalandı. Keçən dəfə deyirdi, orada razıyam. Ədili döyməyin deyirdi özü. O necə olur ki? Taxta ilə boynundan vurub. Bir dəfə döyüb, amma Ədil bunu kesildi. 17 gün. Mən oturup ikinci mənimlə söhbət edirsən. Ədil, səbirli ol. Ədil. Sənin gözünü dağılayım. Bir baxanda baxmırdın bu kimdir, nədir? Ədil, səbirli ol, maddələr bir dinləyək, fikir bildirək. 17 gün mənə vurduğu xəsarətə görə işləyə bilmədiyim. 12 məsələ yazdırıb yalanına. Gözdə də, Ədil. Boş-boş şeydir. Özün yazmışsan. Bəli, bəli. Məktəb oxumusan. Orta məktəbi. Biraz oxumamış uşağın. İddi deyil, iddiadır. Yalanla yazdırır. Çox bilir. Yazısı pozlu yoxdur. Sadəcə həyat çox öyrədi bunu. Onun əlaqə saxlayır, bax o insanlarda yazdırır. Qulaq as, gör günü neçə manatdan vururuq. Bir dəqiqə. Deyirim, 5 manat, 30 manat xalodunu işləyir. 17 gün mənə vurduğu xəsarətə görə işləyə bilmədiyim günü 25 manatdan, 425 manatın ödənilməsi təzminat ödəyəcəksən. Eşidirsən mi? Sən nədə haqqımı tələb edirəm. Yalanla yazılır, Ayla xanım. Boş şey edəm. 17 gün bunu döymək olar. İndi bir də bunu da oxuyun. Ədil, barışığı da dinləyək, Ədil. Bir dənə bunu da tez-tez oxuyuram. Əgər... Sənə kim icazə verir? Sən gecədən... Biz taraflar normal işləmir. Harada sənə bu şey yapın? Zəncilan qeydiyyatında sən. Zəncilan qeydiyyatında eləmiz. Ay kişinin oğlu. Sənə kim ixtiyar verib? Sən mənə zaksa gəlinə bir ixtiyar verib. Orada atamın qolu olmadan sənə ixtiyar verməyəm. O kimdisi o gəlsin bura görür kimdir. Ədil. Görməyəydim, sənə qocalığımı görəydim mən. Zəbəndə aran zəncilana. Ramil müəllimin ona bir arzusu var, deyib. Ona mən bir arzu eləmişim. Estağfurullah, lətfəsi ondan uzaq, atalar üçdən deyib. Üçüncünü istəyirəm, belə bir yumruqlusu olsun sənə, Nuranə. Çünki ikinci səhifimi də gördüm ki, həqiqətən xəyanət eləyərə mənə satdı.